Herkese salam, Trigin Septim kanalına bakırsınız. Hogwarts Legacy seriyasıdır ve devam edirik. Sağ olsun Multistore oyun mağazasının sayesinde. Bəli, Multistore online oyun ve xidmətlər mağazasıdır. Ətraflı məlumat almaq için videonun təsvir hissəsində link paylaşmışam. Ve o gün oturup TikTok videolarına bakıram. Qərara geldim ki, bu Hogwarts'da çoxlu uğraşdıq edim. Why would I need the book? Handy resource indeed, your field guide. I'm most pleased to be included. Aba bu mazgı eləyirdi hamını. Deməli söhbət nədir? Bizim karakter deyir ki, mən xəritələri onsuz başqa yerdən tapdım axı kitabı nə edirəm? Nəsə kitabın nəsə teması var deməli burada. Lakin gəl publə götünü soxma ağzıma pişik. Vay içinə bəhməz. Incendio. Deməli son bunu yandırmaqda məqsədim nədir bilmirəm, prosta yandırdım da dedim belki nəsə olar. Son bir həftədir bəlkə də oynamıram oyununu. Bir həftə də olmasa rahat var da xeyli günlər ki, bir neçə gün ki unudum bütün idarəni. Aha. İndi kompüterin arxasında durdu. Ay içinə bəhməz. I'm back at Hogwarts. Hogwarts'dayam. I wonder when Professor Fig will be back. I did promise him I wouldn't neglect my studies while he was away. Suppose I have enough to distract myself with till he returns with the book. Aha. Nə dayan da görüm nə yar nə çıxdı. Aha, quest tamamlandı və nə ayrım orada. Yeni quest var. Nə? Bu maraqlı söhbətdir. Burada deməli xəzinə axtarırıq. Bu nədir? Goblin kampına git ve gölün ortasına git. Uy bu da bilsem neler var burada. Bir şey eleme. Bir şey eleme. Useful for pushing objects or adversaries away. Complete the required tasks and meet me in my classroom. Bir şey eleme. Bir şey eleme. Aha bu amıq bize tap bu nedir? Amıq bizə tapşırıq verdi. Dedi ki, tapşırıqlarımı elə, sonra gəl mən sənə yeni teslim öyrədəcəm. Gözdə görüm. Bu da. Focus portion lazımdır. Focus, bula. Gəl bunu eləyək. Depul sonu eləyəcək, ha? Yaxşı. Məhz eləmə. Nə olar eləmə məhz? Məhz, çıx oradan. Vay sənin... Monitorun arxasında yer var. Girib onun içinə. Arxasına da dursun. Pişik get buradan. Get buradan. Yaxşı gəldim ama burada bir şey var. Nədir bunu açar. Gəl. Gir görüm ora. İksan vururdum elə mi? Bu sırt eləyir həmişə, şey eləməmişdən. Aha, bir şey yenə eyni yerə oturdu. Məzələni sən məndən. Çıx oradan. Boğuldun, kabeli yemə. Nə ayrım, divara söküyüm belə monitoru keçi eləməsin. Yer bugün. Alman dilini danışa. Yer bugün, şahizin. Fu! Sən öl, sənə bu dəqiq o bir otağa atacağım ha. Yer buradan. Amıq. Saramıq. Hara gedirdim, yadımdan çıxdı hara gedəsiydim. Bura açılmır, buradan getməliyəm, başqa yer yoxdur onsuz da. Bura arad belə. Aha, burada bağlıdır. Bu nədir? Açar yeri və ajdaha donmuş. Hə, yatan ajdaha heykəli. Yaxşı, bu açar hara gedir bəs? Bu da çox maraqlıdır. Hə, apar görüm. Hə, apar görüm. Hə. Aa, nəsə çırt elədi. Hə, vso, qəşəng. Burada da səhifə var. Buna da əjdaha qabı. Kül qabı. Hə, yaxşı. Hə.
Ay da tez elədim. Got it. Bu da belə. Deməli mən tilsim, bu nədir? Bunun adı nədir? Edurus. İçdim, nə oldu? Of, daşa döndüm hala. Daş oldum ha. Aaaam, bir dənə var imiş, onu da işlətdim, getdim. Maksimum fokus. Kələm, gül kələm. Gedək. Bu nədir? Gedək. Gedək, deyir ki, şeylə, sən, məhz, xayiş eləyim, biraz kənara çəkil, qoy, mən də görürüm də tapşırıqları. Yenə getdiyin yerdə durdu. Ay, səni nə, sən nə ib, nə pişik sənə. Ha, bir dənə də açar. Hə, getdun. Göstər, görüm, aradadır, şey, şıqaf. Burada heç nə yoxdur. Yox, yox imiş. Hanı şıqaf? Pişiksən ölsən, o bir otağı qovacam dəqiqə. Yəni aşağıda qaldırə bilə, hə? Yox, hoş. Ah, burada da belə bir şey var imiş, gözdə görüm. Fürsət düşmüşkən, niyə bunların hamısını eləməyim, yəni? Yox, gözlə, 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 gözlə. Ha, bu arada burada yeni buildlər eləyə bilirəm. Tak bu. Aha, yenə eyni yerə getdim. Bu bir şey qoymayacaq bizə bugün Hogwarts oynayaq. Lumos. Lumos. Aha, bu Sphinx'in yanında haradasa deyir, hə? Rebellion. Get orada, fu! Fu! Fu bilə! Daha ancaq it dilində başa düşürsən. Orada divana. Fu dedim. Bunu mən fu sözünü öyrənmişəm. Fu deyəndə eləmir, güya da. Amma yenə də baxır mənə ki eləsin. Yer get oradan. Fu dedim bulə. Səni sürüyərəm burada. Sürüyərəm dedim səni. Vitaminsiz qalasan, bax sana deyirəm. Vso. Bunu da aldım. Rebellion. Burada nəsə var, çırt elədi nəsə. Səhifə zadı var dedim bəlkə. Bu nəsə nəhlə şeytana bir şey yenə eyni yerdə oturur. Bu nədir? Oh! Bunu açmamışdıq ki. Qurbağa xoru. Yadınızda açsa kinoda bu var idi. Yəni Harry Potter filmində. Mənə bir siz hara lazımdır. Mənə şeylər, sehirli içkilər düzəltmək üçün otaq lazımdır. Şey otağı. Gözə mohanı. Bu nədir? Bu deyil. Aradasa buranı göstərir. Bu nədir? Oo! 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 Bura daha önəmlidir. Dayan. Dayan, dayan. Sehirli içki gözləyər. Bu bizə şey öyrədir, uçmağı öyrədir. Gözdə görüm. Gözdə görüm, hə, uçmaq dərsinə deyir qoşul. Uçmaq dərsinə istəyirəm getmək. Nəhayət uçmağı öyrənəcəm, gölün ortasını uça bilərəm. Xəritən o bir başını uçmuş şarı geyib gətirə bilərəm yəqin ki. Əgər yerinə respawn olmayıbsa. Buradan belə, aç, gir, hə, yüklənmə. O işarə yüklənmədir. Azdan çoxdan maraqlı edə bilər yükləməni burada. Da bir də gözləmirsən də loading screen falan gəlmir. Yüklənmə ekranı. Hə, gözləyək. Mən sənə dedim. Pişik get burdan. Bir də eləsən o bir otağa gedəsən. Hamını süpürgə götürün və başlayaq. Mənim də süpürgəm olacaq elə. Qəşək.
Mr. Clopton, your attention, please. Dikkatiniz, xahiş edirəm. Başlayayım, Madam Kogawa. Please welcome her. Hamınız salamlayın yeni tələbəmizi. Salam, salam, xoş gəlmisiniz. How to maneuver on a broomstick. Bugün məqsədi süpürgəni unutmağı öyrədirik. Çünki ən birinci üsuldur transportasiyanın, yəni səyahətin. Diving, rolling and loop the loops will not be taught or in fact tolerated in this class. Aha. We'll leave that to professional Quidditch players like the Toyohashi Tengu. Not a fan, I take it. Now, let's see how well everyone kept up with their practice. Aha, nəysə, deyir çox hoqqa çıxarımın, hoqqanı Quidditch oyunçular çıxaracaq. Step up to your broom. Say up firmly and clearly. Then kick your leg over and rest your weight on the seat. Mhm. Deyir əlini çəksən deyirsən yuxarı və çıxır. Ha, gördün? Çıxırsan üstünə ayağın arasına soxursan. Thank you. Çox sağ ol. Now, your turn. Əndə sizin növbənizdə. Up, you stupid ratty school broom. Söyüşlə zadla bir də up. Davay up elə. Up. Up. Qəşəng up. Bu çox nə seriyoz askıdır, bunu dəyişmək istəyirəm. None of that side saddle nonsense. A gust of wind will throw you right off. Çıx da üstünə amıq. Septem, çıx üstünə. Ay, sağ ol. Mən çox həyəcanlıyam, görünürəm. And if you hear my whistle while you're in flight, ground yourself at once. Söhbət zordur, gözü qovun eynəyi çıxarım, şu qızıq oldum. Neçə bölümdür bu eynəklə gəzirəm. Bunu qoyaq, bunu qoyaq. Qara eynək də yoxdur, mən ki... Aa, bu biraz azdan çoxdan normaldır da hələ ki. Bu nədir? Blə, bu nədir? Qurbağa gözü. Gəlin elə bununla gedək. Ya da bak, şey asıqsız, belə. Biz belə moşin oğlanıq, nə? Gəh. Eynəklə zadan. Eynəklə taxanlar gəh moşin olur da, indi öz aləmimdə mən. Tak, bir xalım var, qaranlıq. Deməli uşaqlar, özümü düzəltməliyəm. Bir, oyunda karma sistemi yoxdur. Yəni mən sağa-sola adamları öldürsəm, ya qadağan olunmuş tilsimləri istifadə eləsəm, heç kim mənə işim deyə bilməz. Uzaqbaşı etiraz eləyə bilərlər. Deyərlər ki, fu, sən yaxşı hərəkət eləmirsən. Amma ondan o tərəf heç bir şey eləyə bilmirlər sənə. Bu bir. İkincisi, ikincisi, oyunun sonunda qara sonluq da var. Yəni, pis tərəfə seçə bilirsən, yaxşı tərəfə seçə bilirsən. Burası zordur. Dediyim kimi, oğraş kimi oynayacaq, ona görə də bəzi adamları sağa sola öldürəcək. For your first lesson, fly through each ring in the courtyard. Do take care. The brooms are school property. Necə çətin daha? I want to be turned in one piece. Wish I had my own. Çətin daha, deyimcisi, idarə eləmək. Nice balance. Çətindir. Bax, sol sağ joystick var. Ayrı-ayrı şey eləyirlər ikisi də. Well done. Now that you're acclimatized to your broom, let's see how well you manage with a more advanced exercise, shall we? Aha. Nə dedi? Arada fikrim qaçdı bir şeyin oradan burada tullamağına. Hə, nə deyir? This next set of rings will take you around the grounds for more of a challenge. What a view. Hello. Nice. Ah, başa düşdüm. Toggle eləmək olur. Descend, ascend. Yuxarı sad, aşağı çıx. Hə, pis yox, başa düşdüm. Başa düşdüm. Deməli, caps lock-dakı kimi söndürüb yandırmaq olur daimi sürət rejimini. Solla, ah, pis yox, başa düşdüm. Sağdakı soska ilə yuxarı aşağı eləmək olur, görürsüz sağdakı ilə. Soldakı ilə də istədiyimiz yerə aparırıq. Görürsüz, ya qabağı, ya dala. Əslində, biraz başa düşmək olur uçmağı. Burası bəzi məqamlarda çaşdırır adamı. Amma qəşək deyim sizə süpürgədə uçmaq. Maraqlıdır yəni. O, Kraken bülə. Gördünüz Krakeni? Maraqlıdır. Mən bilmirdim göldə Kraken var. Bəlkə də əsas kinoda göstəriblər də xəbərim yoxdur yəni Harry Potter-də yəni. Bəlkə də nə?
Kim bilir? Mesela. Çok tardı. Olar gedim. I say, I watched you fly through those rings. Baktım sen orada uçmana. Yaxşı sürürsən belə başa düşürəm. Bəlkə daha biraz çətin bir şeylə başlayalım edək. We haven't properly met. Nəsə, çox belə tanış olmadıq. Mən Everett Cloptonum. Əminəm ki, sənin kimi Gryffindorçu maraqlı bir challenge, yəni maraqlı bir çətin bir şeyə maraqlı olar. Çətin bir macəraya. Maraqlı səslənir, hə. What did you have in mind? Nə var ağlında? A bit of a detour, so to speak. Biraz kənarlaşırıq əsas proqramla, hə, gedək. The tour is about to begin. Follow closely now. Right now we're flying over the Transfiguration courtyard. Lovely as ever. Let's hope the headmaster isn't having tea by the window today. Aha, yaxşı, dayan, gözlə, səbir ol. Biraz çətin sürürsən, nə almaqsan elə bil. Aşağı yuxarı zad. Nice to get above it all, isn't it? Ha, nə varım indi? Uçmağa qəşəng gəlir, niyə yalan deyim? Belə çətin deyil. The Hufflepuff common room windows just peek out. Bit claustrophobic for my taste. Oha! Yenə baxın, görə nə qəşəng ətraf mühit var, nə qəşəng environment var. Hara getdə bağmaq? Ay, bağışda, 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 yaxşı, gəldim, gəldim. Now that's more like it. Bildim sürətlənmə necədir. Deməli burada sürətin 3 şeyi var. Sürətin 3 mərhələsi var. Bu adi sürətdir. Prosta belə. Bu belə biraz daha çox, bu da lap çox. Mən deyirəm bu amıq nətər qalağı ilə sürətin qalsın. Uçur. Aha, Quidditch sahəsi. This is quite the tour, Everett. Bura, hə, bura olmuşuq. Qəşək, qaydırıq. Kogawa şey deyir. Deyir, sürətlənsən yaxşıdır. Uy da, bu nətər sürətlən, uçur məndən daha sürətli. Nəsə, Kogawa orada fit saldı ki, rədd olun, gəlin. Bu da belə. Və haradaydınız? Oh, hello professor. Oh, salam professor. Əlavə praktika edirdik. Hərənizdən biraz pul. Pul nədir? Hərənizdən biraz xal oğururuq. Mr. Cloptonum, mən çox məyus olmuşam səndən. You're in this class because you're still not showing yourself or frankly your broom the proper respect. But professor, enough. Bəs class is finished for the day. O günü qurtardı dərs. Sözümə qulaq asmırsan deyə sən amıqsan. Fazladır. Sənə gəldikdə isə daha çox biraz düşün eləməmişdən əvvəl. That was some rather good fly. Yaxşı deyir, kefini pozma, baba tuturdun. Nəsə xalımızı aldı, ondan da bundan da. Sorry about that business with Kagawa. Kagawa ilə olan söhbətə görə bağışla. Amma qəbul elə, çox maraqlı görünürdü ətraflar. Peşman deyiləm. It was worth losing a few house points for that detour. You seem at home on a broom. Görünür ki, süpürgədə yaxşı bacarsan uçmayı. She's Kagawa's favorite. Nəsə dedi Kogawa. I could show her a thing or two if I had my own broom. Hate having to return the school broom after class. Perhaps I have to purchase a broom then. If you can, you should. Wish I could. I recommend visiting Albie Weeks at Spintwitch's in Hogsmeade. He's always looking to test new models. Nəsə, deyir filan yerə get, təzə süpürgələr ala bilərsən oradan. Ok. 6 dənə quest tamamladım. Mənə nə verib? Nə verəcək indi mənə? Aç görüm. Nə verir mənə bu gözdə? Özəl nə verir bu? Götür görüm bunu. Maraqlıdır. Gözü görüm geyinim əynimə baxım. Bu nədir burada? Təzə. Bu nədir belə, hə? Aha, bunu deyir, ehtiyacları otağına apar, keyfiyyətini açmaq üçün. Nə? Belə şey də var burada. Bu nədir? Dayan. Bu nədir?
qara paltar geyinə bilərəm. Əslində bilmirəm paltar necə görünür. Qoy bir dənə bunu yığışdırım görüm. Oh. Maraqlı görünür, amma bu plaşla qəşək görünür bu. Ha, öz aramızdır. Bir dənə şərfi də dəyişsək. Bu qara şərfdir, qaranlıq şərfi. İstəmirəm bunu taxmaq. Bir dənə baxım görüm buna uyğun hansı şərf. Başı şərfi söndürək. Şərfi söndürək. Şərfimiz var, xüsusiyyətlərini götürürük, amma şərf özünü söndürmüşük. Zor söhbətdə, hə? Məncə əlavə. Getdiyə, mənə bax, sehirbaz bulet. Tak, gözləm. Biz nə eləməliyik? Bizə tapşırıq veriblər. Tapşırıq veriblər. Nə tapşırığı? Nə tapşırığı? Gözlüyünü deyəcəm sizə bir dəqiqə. Bir anlıq fikrim yayındı. Burada deməli, bunun assignmentları var. Bu heç bunu taparıq. Bu da xəzinə tapmaq üçün bir şeydir. Xəzinəni mən hardan tapım ola? Konkret yer var xəritədə. Hə. Bu nədir? Astronomiya dərsinə. Confringo. Messi Sebastianla görüş. Evanesco. Ehtiyaclar otağının açılması. Ehtiyaclar otağını açırıq. Qəşək söhbətdir ki, gözlə görüm. Ehtiyaclar otağı bilirsiniz nədir? Harry Potter'da var idi. Otaq yaranırdı qapıda gizdin. Girirdilər orada, tirsin praktik edirdilər. Yaxşı. Aha, ok, deyirsə maraqlı bir şey deyəcəm. Gəl, orada gedək göstərim. Adiyan aşağı düş, aşağı düşməyi göstərir. Gözlə, gözlə. Deməli, ehtiyac otağının özəlliyi bilirsiniz nədir? İstədiyim yerdə otağı deyəsən çağıra bilirəm və ən əsas da çağırdığım otaq da hər şey eləyə bilirəm. Yəni, həm sok, bu nədir o, sehirli içki də düzəldə bilərəm, həm başqa bir şeylər də eləyə bilərəm. Prosta boş divar lazımdır elə bilirəm. Professor Weasley. Baxın indi. Somewhere away from prying eyes. Burdan ardansa gizlənib deyir Professor Weasley. Bax. Ehtiyaclar otağı. Forgive me, the headmaster stopped me. Ha, bağışda direktor məni saxladı və. O, Merlin'in saqqalı. Görürəm, vaxt itirməmsən. Aferin. Shall we? Girəkmi? After you, professor. Sizdən sonra, professor. O, sən gentlemansan zat, ha? O baxışına baxışda bizi baxdı bizə. Və bu ehtiyaclar otağıdır. Burada zor söhbətlər olur. Qoy görək hələ ki hansı zor söhbətlər. Mənə çox maraqlıdır. Harry Potter'da şey axtarırdılar burada. Voldemort'un kristajını. Bu ehtiyac otağıdır. Bu ancaq kimisə ehtiyacı olanda yaranan otaqdır. Ümumiyyətlə təsadüfən bura girə bilərsən. Əgər ümumiyyətlə tap girə bilsən. Divara yaxınlaş, fokusdan ki, nə istəyirsən? Nəsə, buradaykən fürsətdən istifadə eləyək, hə, Dick hardadır? Ola bilər qabaqdan qabaq. Dick kimdir? Evin elfi. Sinifimdə danışdığım elf. Aha, bu nədir belə? Davay, Levioso. Levioso. Ha, sənə Evanesco-nu öyrətmək üçün çox yaxşı fürsətdir. Yox olan itirsin, yox edən. Aha, bizə yeni itirsin öyrədir, Evanesco-nu. Evanesco-nu qəşək səslənir. Oo, 1, 2, 3, 4, 5... Evanesco. Püf. Püf işarəsi var üstündə. Evanesco. Yeni tilsim öyrədim. Möhtəşəm. İndi Evanesco bir dənə çağır. Evanesco hardadır burdan soruşmaq ayıb olmasın. Aha. Transfigurasiya. Gəl.
Götürək. Evanesco. Excellent work. Möhtəşəm iş. You'll note that you are now in possession of Moonstone. Gördüyün kimi ay daşın var sənin. Biraz danışacağıq nə üçündür o. Gəl biraz qabağa gedək. Aha, Evanesco ilə deməli ay daşı eləyə bilərik. Qəşəng. Merlin's adına and olsun bilet. Hardadır o elf? Mən illərlə burada gözlədim sizi. Ola bilər ki. Goodness. T. My old school bag. Uyda, mənim köhnə məktəb sumkam. Mən də deyirdim, bu hara gedib. Can't believe it's still here. İnanə bilməzdim ki, hələ də buradadır. Take a quick look at this. Give you an opportunity to explore on your own until we locate Deke. Deke axtarana qədər biraz kəşf elə buraları deyir, hə? Yaxşı, sumkasına zada bax. Revelio. Revelio, Revelio heç çıt da eləmədi, ona görə. Can't you keep it down? Some of us are trying to rest. Aha. Evanesco. Revelio. Aha, bu nədir belə? Sandıq görürəm. Hə, burada çəkmək lazımdır. Hə, nə var burada? Aha, bunu belə çəkdim və heç nə pis o elə bu. Bu nədir? Hə, bu qaçmağa başlayacaq. Yox, bu akıyor yox. Evanesco. Buradan keçid. Bu nə dala labirintdir ki bura məli başdı? Niyə? Revelio. Ora konkret sandıq ki, orada konkret sandıq görürəm. O çay da var. Nə gözəl. Burada konkret sandıq görürəm mən. Akio. Burası bunu biraz qaytarmaq lazımdır, elə başa düşdüm, hə? Levioso. Ayda, hey, bunun üstünə çıxıb oradan onun üstünə çıxmalı idim mən əslində. Bunu səhv elədim. Akio. Səhv elədim. İndi bunun üstünə tullana bilməyəcəm orada. Ay, yox, tullandım. Bu nədir? Elə belə şey. Gedək. Hope this isn't as precarious as it looks. Ümid edirəm göründüyü kimi şey deyil də, yəni çökə bilər hər an deyir. Nə? Revelio. Yo, ay kişi, mən öz evim, mənə icazə var bura girməyə. Burada nədir? Nağarmağa çalışır. Bu iş yazıqsan ki, ala. Gözlə bəlkə bunu repar oyunla düzəldə bilərəm. Reparo. Yox, bəxtin gətirmədi. Və düzəldə bilərdim səni. Gözlə burdan sonra hara? Hə, bir şey. Bu nədir belə? Tualet? Tualet? Kimisə notlar buraxıb özdə. Qəribə, qəribə. O bıçaq itirilə. Hey, slide. Oy da nə zor da bura. Nə qəşəkdir bura. Yapon fənərləri. Gördünüz, çökə bilər. Revelio. Musiqi aləti. Bu belə. What was that? O nədir? Açar. Was that a golden switch? Yo, qızıl snitch. Perhaps you should summon your wits and find out. Aha. Revelio. Nə interesting güllərdir bunlar. Burada kimsə başı. Diyanə, mən nəsə belə qəribə bir şey vəziyyət yarandırdım. Buradan belə keçeyim. Qızıl snitch var idi orada. Burada nə var bəs? Bura mən nə üçün gəldim? Akio. Bunun üçün Levioso. Levioso ilə görək nə olur. Akio. Nə var imində bunu? Levioso. Ay da səhv elədim, eləmi? Mən onu eləməməli idim əslində. Ya yox. Mənə sən sandıq açmalı idim prosto, yəni vəsio. Onun üstündəki çəkib sandıq açmalı idim. Mən də durub özümdən hoqqalar çıxartdım, bax. İndi aça bilməyəcəm də sandığı.
İçinə pox. Mən Leviosa-nı tə ləğv eləyim. Aha, sandığa şıttım. Gözü görmə, sandığa şıttım. Yox! Poxu poxa qatdım. Nəyəsə uşaqlar, sandıqsız qaldıq. Dayı, sandığı götürənmədim. Bunu çək qədər, hə? Qoy, belki aşırtdım yenə. Aha. Aha, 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 aha. Protego. Götürəmirəm sandığı. Getdi. Ha, hara getdin? Amıq. Nə qardım ala? Repair. Leviosa. Akio. Bu oyun bağları məni dəli eləyəcək də. Nə qardım indi mən bunu? Gözü görəm aşır yenə. Aha baba bir anlıq. Aha. Qəşək. Qəşək. Qəşək, naməlum əşyə götürdüm. Getdik, davam edə bilərik. Bayaqdan bunu stendərləşirdim. Onda ümid edirəm ki, o elf gəlib bizi tapacaq. Mən də çox ümid edirəm. Hoppa. O nədir elə? Hə, divardakı şey. Bu da mənim otağımda xüsusi, düzdür. Ha, elf. Salam amıq. Yikes, careful. Hə, ehtiyatlı ol, nə? Oh, there you are. Aa, sən buradasan. Right there. Dick will come to you. Aa, Dick gələcək, dur orada. Hə, bu nədir? Salam, Dick, sən axtarırdın. Üzr istəyirəm, Professor Weasley. Dick burada bir şey axtarırdı. Is this the student? Ha, budur, tələbə. Həmin tələbə. Hə, odur. Dick is honored to meet you. Dick çox şaddır sizlə tanış olmağa. İkinci kursdan bəri mənim dostumdur Dick. Biz bir yerdə bu otağı kəşf eləmişik. Mən Dick'ə demişdim sən haqqında. Biz ümid edirik ki, sən də bu otaqdan yararlana bilərsən. Dick, zəhmət olmasa. Əlbəttə, Professor Weasley, hə? Ehtiyaclar otağı sənə lazım olan şeylərlə həmişə dolu olur. Xəritədə yoxdur onun yeri. Təsadüfən ola bilər, əgər təsadüfən varsa. You seem to have accessed it in its form as the room of hidden things. I was thinking about needing a place away from prying eyes. Brilliant. Oh, that explains it then. What I need specifically is a place where I can catch up on my schoolwork without distraction. The room can provide you with precisely that. Now, it's time to focus on what you need. Sənə lazım olan şeyə fokuslan. Just close your eyes. Gözünü yum və imagine the room precisely. Sənə lazım olduğu kimi otağı düşün. Deməli bu otağı hər istədiyi kimi düşünə bilər və otaq o formanı ala bilər onun üçün. Məsəl üçün dərs oxumaq üçün yer lazımdırsa mənə, indi elə olacaq ki, dərs oxumaq üçün sakit bir mədəni yer olacaq. Belə heyvan kimi yox. Heyvan kimi yox deyəndə belə xaotik yox yəni. Baxın indi. Necə də zor söhbətdir, ala buna bax. Mən də belə şey istəyirəm, gey videoları keçib burada çəkərdim. Özünüzə çox babat yer tapdınız oxuma işləməyə. Məncə də. Çox babat. I look forward to seeing what you do with the space. Mən çox maraqlıdır burada nə qərəsən. And it seems the room has provided you with a desk of description. Oo, təsvirlər stolunla bir yerdə təşkil edir. Always understand the effects of anything in which one is. Okay, deməli bizim inventarda 2 dənə əşya var. Bu təsvirlər stoludur. Təsvirlər stolu nə üçündür?
naməlum əşyaları məlum eləmək üçün. Bizdə 2 dənə naməlum əşya var, baxın. 3 dənə hətta. Gördünüz? Kitabımız əlavə olundu. Baxın, bizdə burada nə paltarlar var idi? Əslində, baba, görsünüz burada. Oy, buradayı, burada parmaq. Bax, burada görsünüz bu. Buydu mu, buydu mu? Necədir bir şeydi? Yox, hələ ki bu qalsın. Burada məsələn pijama var, bax görsünüz. Ağ pijama. Və içində daş var. Düzdür, 4 aşağı düşür, amma içində daş var. Qəribədir. Xüsusi özəllik daşı var içində. Gözdə onu nətər eləyə bilərəm, dəyişərəm. Gəlin, biz siz nə qaraq? Bunu götürək. Bunu geyinək. Geyinək. Pijamada. Pijama döyüşçüsü bilə. Bunu da belə eləyək. Xarici görünüşdən. Bunun içində çünki daş var. Özəllik verir. Qoy özəllik də qalaq biz. Postuna bizə məktublar gəlibmiş. Sən kimsən, hala? Pipin bilə. Hə, deyir, gəl, bir iki dənə qəpik qazanmaq istəyən sizə sağa tapşırığım var. Qırıl əbirdən. Fəhlə axtarır o da özünü. Aha, bu belə, bu belə. Get, dux. Başa düşdüm, sonra. Sonra. I imagine the desk of description will come in handy. Ah, faydamı ya, işimə yarayacaq o. I hope you'll take advantage of it. İşimə yarayacaq. Ümid edirəm ki, işinə yarayar. I'll give you a brief lesson in conjuring. Aha, sənə bir dənə ders öyrədirəm. The room might not provide everything you need on its own. Conjuring. Yes. Conjuring nədir? The magic of creating or conjuring. Yaratma sehri. Yaratma sehrindən sonra bir iki dənə ders deyim deyirəm. Ola bilər otaq sənə lazım olan şeyi yaratmasın, təşkil eləməsin. Ona görə bunu sənə öyrədirəm ki, özün özünə yarada bilərsən, təşkil edə bilərsən. Yaxşı. Bu nədir? 2 dənə tilsim öyrəndik bir dəfəyə. Aha. Very good. Çox gözəl. Yaratmaq lazım olanda çətin bir şeylər, spellcraft lazım olur. Spellcraft reseplərdir. Onlar ingredientlərdir. Yox, ingredientlər və resurslar var içində. You should have acquired some for a potion station and potting table from tomes and scrolls in Hogsmeade. Bir iki tane şey almıştık, yadınızdadır. Hemen onları indistifa edebileceğiz. While resources such as moonstone can be obtained throughout the highlands, it's much safer and easier to purchase them. They can also be collected by vanishing objects in the room, such as the chairs you vanished earlier. In fact, you should have enough resources for now. I see. Aha, can aha. I regain resources by vanishing something I've already conjured? You can indeed. Quite perceptive. Why don't you give it a try? Bəlkə yoxlayasam. Go ahead and conjure the potion station and potting table. Aha, deməli kakras mənə lazım olan söhbət. Since they'll resemble the ones you've already used to study magical plants and brew potions. Yaxşı da, ok. Arvat, ok. Mənə lazım deyil. Yox elə bunda. Bunda yox elə. Stol bilə. Neyinirəm stolu? Bunu da yox eləyə bilərəm. Yox, onu yox eləməyim. Deməli, söhbət nədir? Bu otaq sənə lazım olan şey deyir, sırazı yaratmaya bilər. Ona görə də özün özünə yarada bilərsən və mənə yaratmaq tilsimi öyrətdilər burada. Və bu. Bunu belə eləyək. Deməli, yaratmaq tilsimi imkan verir ki, istədiyimiz şeyləri, daha doğrusu xüsusi reseptlərdən birini bura gətirək, belə deyim, yaradaq buradan. Resept də nədir? Əşya resepti bildiyin. Vururam bunu. Və burdan oha, seçə bilirəm əli başda. Bu nədir? Balaca, gotik potion station, elektrik, botanik, elmi. Gəlin bunu seçək. Burada t-shaped medium, böyük deləmək olar, amma hələ ki yoxumdur. Ooo, nə qəşəkdir ala. Yerləşdirə bilirəm, ha. Burası çox çətindir, buna bax. Yox, çətin deyilmiş, asan imiş. L2-ni basılı saxlı söndürmək üçün. Potion station budget. 2 dənə seçsin. Rəngini dəyişə bilərəm. Rozu rəngdə. Qara eləyək, bilət biz. Biz qara büyücü olmaq istəyirik çünki. So, ikisini eləyə bilərik, hə? Hə?
Gən kişisini eləyək dursun. Bunu dağ eləyək. Aa, bir dənəsini eləyə bilərəm ancaq ondan. Yaxşı. Bəs bu nədir? Aa. Ondan eləyə bilmirəm. Bu nədir? Aha, balacaqsa. Bu əkin əkmək üçün yerdir, hə? Hə, bu əkin əkmək üçün yerdir. Gəlin bunu ortaya qoyaq. Çünki mən bunu bilmirəm hansı bıçaqdan lazım ola bilər. Aha, başa düşdüm. Bu nədir? Hə, təsvir şeyi. Bu nədir? Aha, Quidditch divarı. Löhvəciyi. Elə belə qoyaq da, bizə nə gedir, maraqlı olsun. Sonra başqa nə var burada? Onu baxdım. Bu nədir? Xalça. Bu nədir? Şkaf falan. Bu dekorasiyadır. Bu nədir? Oha! Nə gözəl. Ləzzət elədi. Bunu qoy bura. Tərpənən olsa babşə zor olar. Bir dənə ondan, bir dənə də bundan. Yan-yana qoyaq. Nə zor da la. Mən öz evimə bundan istəyirəm. Bu nədir? Bu nədir? Decorative Botanical, Botanic Medium. Bu nə üçün də? Yox, gözlə, gözlə, gözlə. Bu yek. Yox, bu yox. Bu yox, bu yox, bu yox. Bot, şey. Biz hamısını gotik edirik, ona görə belə eləyək. Bu stol nə üçün də bilmirəm, prosta yaratdım hələ ki, sonra baxarıq nə üçün də. Başqa nə eləyə bilərəm? Heykəl. Heykəl hələ aça bilmirəm, heyif ki. Bu nədir? Yeni il. Aha, Dick sənə bütün suallarını cavablandırmaq üçün burada olacaq. Onun məsləhətlərinə qarşı biraz məsuliyyət davran. Dick haqqında biraz da məlumat almaq istəyirəm. Transfigurasiya sehrini hər yerdə istifadə edə bilərəm. Conjuring and vanishing are strictly forbidden elsewhere in the castle. We've charms in place to enforce. Aha, bu stilsimləri ancaq bu otaqda istifadə edə bilərəm. To reverse the errors in both judgment and magic. But the room of requirement has its own. Aha. Biz soruşuruq ki, bəlkə bunu başqa yerdə istifadə edə bilərik bu transfigurasiya sehrini də, orada burada. O da deyir, "Yox, sən ağıl eləsə, ağıllısan sən. Bizim özümüzün limitlərimiz var, sehri bloklar var ki, onu istifadə edə bilməyəsən qalanın içində." Dick haqqında çox danışa bilərsən. Aha, Hogwarts'ın bütün küncünü, bütün çöpünü bilən elfdir. Məndən əvvəl buradaydı. Bir yerdə kəşf eləmişik bu otağı. Baba təcrübəsi var Dickin. Həm burada, həm də çöldə. But again, you would be wise to listen to any suggestions he may have. Yaxşı, ok. Çox sağ ol, professor. Nəsə olsa Dicklə danışacağam. Sağ ol. Good luck. I'll linger a bit longer in case you'd like to learn another transfiguration spell for use in the room. Aha. Transfigurasiyansa başqa nə var? Dəyişən. Aa, vəsio bunu hələ ki öyrənməmişik. Bu nədir? Wingardium Leviosa. Aha, yeni şeylər verdi mənə. Burada bu açıldı. Dayan, mənə bilsiz nə lazımdır? Eudurus lazımdır, amma Ashwingerton əminə yumurtası yoxdur. Gəlin bundan düzəldik. 15 saniyə, hə? Bu götürsün. 3, 2, 1. Aha, 4 dənə az deyin əsabına. Bunu niyə eləyə bilmirik maksima? Aaa, Pippins'in yanına getməliyik. Vay səni Pippins hamıq. Pippins'in yanına gedək, Pippins'in yanına gedək. Pippins deyir ki, mən sana şey verim. Onun adı nədir ala? Bu nədir? Conjuration Spellcraft. Nə qədər tapşırıqlar var əlavə burada? Uçuş testi, bu nədir? Uçuş testi, bu da nədir? Hə, pisio başa düşdüyüm. Bu nədir? Pippin, hə? Pippin yanında mən bir iki şey almalıyam. Bu bir.
Burada iki tane tapşırıq var. Biri Spellcraft verir mənə. Clementine'le danışmalıyam. Neyse gidelim bura. Gidelim Pippin'den şeyler alaq. Geçen hafta pulumuz yok idi, almamışıq. Sehirli içkilərin reseptlerini. Get any more cozy than Hogsmeade? Budu mu Pippin'sin yeri, hə? Salam öyle ki Pippin sənə. Young student might need when it comes to potions. Have a good look around. Gel danışaq, hə? Hə, al. What can I do for you today? Nə alım, dayan. Bu nədir? Focus. Bula, 1200 nədir? Anasının qiymətini qoydu ya. A wise decision. Thank you. Maksima lazımdır bir də mənə. Sonra bu yumurtalardan lazımdır mənə. Götürək də hamısını basaq. Bilmir onsuz da harada lazımdır harada. Bu nədir? Sata bilərəm sənə. Sat geçsin. Belə deyim də onsuz da bunlar hamısı... Məndə onsuz da bunların hamısı var. Bir dən onu saxlayacağım. Ya bunları satmağın mənə heç bir şey yoxdur da. Tam əksinə xeyri var. Onsuz da bunlar yaddaşda qalır məndə. O yaxşı söhbətdir bax. Yəni lazım olan birini saxlayıram, qalan hamısını satıram. Bəlkə görünməzliklə şey də alım babamı. Tak, mən nə eləməliyəm burada? Farewell for now. Gözlə, focus portion üçün nə lazımdır mənə? Bu var, bu var. Bu nədir? Bunun adı nədir? Focus. Bu nədir? Thunderbrew. Focus, gözlə, focus üçün nə var? Ay da gözünü ilişdi. Resept, bu nədir? Görünməzliyi, focus. Yox, ha, focus. Light saving flies, fluchwet. Tirfufe. Nə də la? Dan, dəbdən danışa. What can I do for you today? Bundan lazımdır mənə, ver. A wise decision. Bu nədir? Qorxum, pulum bundan doldu məndə. Ay, elə pulum qalmadı ki. Gəl bunun birini alaq. A wise decision. Bir dənə edoru salaq. Mənə tapşırıqda bilinmir nə lazımdır. Bir dənə gözdə tapşırıq. Bax bu. Focus potion istifadə elə, Maxima və Edurus. Tak, gözdə. Focus, hanı focus? Maxima. Focus eləməliyəm elə mi? Hala gözdə görməyə. Focus sözümü düzəldə bilərəm. Hə, göz... Hə. Amıq, nə var tapşırıqdan? Hello, Mr. Pippin. Salam, Pippin. Nəsə çatdırma lazımdır sizə. Yes, I do. A capable student such as yourself should have no trouble Hogwarts'dan making the trip to Cambridge. That's just south of Hogwarts. What do you need delivered? Fatima Wang ordered a few invisibility potions. I used to go myself, but lately Fatima has taken to turning every visit into an argument. Constantly complaining about the quality of my stock. But how can I maintain excellence which you order so often, giving me no time to brew? If you take this rather irritating task off my hands, I'd happily allow you to claim the delivery. Ha, yaxşı, apararam. Deyir ki, mən burada bir-iki dənə sehirli sokum var, görünməzdi. Fatıma haqqı birini aparmalısan onu. Özü hər dəfə deyinir arıqa, ona görə deyir, mazqı olmuşam. Gəl sən onu apar, çatdırma pulu özünə götür. Yaxşı, ok, qırıl burdan. Pipim burda. Ne serioz adı var. Ha, bunu bildim. Dəyəm, mən indi uçmaq üçün mənə verməyib şey, bunun adı nədir? Süpürgə. Yox. Gəlmişkən burada bir dənə də əlavə tapşırıq var. Onu da götürək. Bura qayıt. Hogsmeade deyim də mən. Hanı Hogsmeade? Hogsmeade yaxın... Yaxınlaşdır Hogsmeade. Ay da! Hogsmeade yaxınlaşdır. Yaxınlaşdır da ora. Nə varım bəs? Hogsmeade-in xəritəsi. Bax burada. Bax ona. Gidə bir dənə onunla görüşə görə nə deyir. Bu arada göz sandığı zad hardasa var burada, yaxınlarda.
Gözlü sandığın gözünü basım çıxarım. Hə, gördüm. Özde az da vermir, yəni babat pul verir. 500 zad verir adətən. Bundadır mı? Tak, görünməzlik. Görünməzlik hansıydı burada? Görünməzlik. Hani görünməzlik? Hə, bu. Bu da belə. Açdım töhtüm içalatını. Sometimes it seems all roads lead to Hogsmeade. Aha, bəzən deyirik hiss olunur. Çıptın yollar Hogsmeade aparır. Elə dənə sehirli şəhərdir ona görə. Hələ ki Alohomoranı öyrənməmişəm. Burada da bir dənə tapşırıq var. Bu nə danışır yəni? Bu kimdir? Salam Mülök. Ah, new face. Wonderful. Ha, yeni yüz. Möhtəşəm. Mr. Weeks, düzdür. I'll be Weeks sizin xidmətinizdə. Spinwich-ə xoş gəlmisəm. Shop's been closed since trade routes were disrupted. I had to travel as far as London to meet with my supplier. And I've only just returned. Thankfully, with inventory. I presume you're in the market for a new broom? Got a few rare yew weavers available. Ember Dash, Silver... Ha, ok, dana, o boyda böyük-böyük danışırsan, hə. Sounds quite the array of brooms. Var. What are we looking for today? Nə almaq istəyirsən? 600. Aa, ucuzdur ki. Amma ucuzluqdur səndə. Bu nədir? Ember Dash. Stabillik. Hogwarts House broom. Götürək bunu. You'll be thrilled with that broom, I promise you. Thanks for stopping by. Whilst nearly any broom, you seem to be a flyer who might be interested in, say... Go on. Aha, ne diyor? Knew I was right about you. Yaxşılaşdırmayla deyir, maraqlanırsan. I think you'll be quite happy with the performance of any... I have some... As it happens, and I... Aha, aha. Dəyər, yoxlamağa dəyər. I'll see what I can do. Görüm, nağar əbərəm. Thank you. It'll be... The time trial should be a bit of fun too. Go to the Quidditch pitch and Imelda Reyes will... Mm-hmm. Once you've beaten Imelda's time, be sure to let me know. Qoyuruq edeyim səni. Deməli bu amıq nə deyir? Deyir ki, sənə bir dənə tapşırıq verim. Hogsmeade və bəzi yerlərdə uçmaq qadağandı deyir. Alan yerlərdə rahat uçmaq olar. Oku, ok. Deməli, mənə bir tapşırıq verdi. Dedi ki, ged onu elə zor söhbət öyrə dedim sənə. Zor söhbətdə bir siz nədir, görsünüz? Bunu yaxşılaşdıra bilirəm, görsünüz? 3 dəfən. O söhbətdir. Deyir ki, ya da tapşırıq elə 3 dəfən yaxşılaşdırmaq öyrə dedim. Bax, burada. Bu Clementindir, bu Emil Dries-dir, onunla danışmalıyam. Bunu 3 dənə çatdırmalıyam. Bu nədir? Professor Weasley ilə danış. Uy, da nə qədər tapşırıqlarım var hala. Heç birini deyiləmirəm. Clementin bir. Neyse, buradaykən gedək bundan da danışaq. Gedək tapşırıqları alaq, sonra ora bura gedərik. Bəs o hardadır, evin içində. Evdir nədir, pubdur nədir, bağ o. Üç, nəmnə. Bu kimdir? Pardon me, but were you saying something? Nəsə deyirdin elə bir. Hello. Oh, salam. Talking to myself. Öz-özümə danışırdım. Mən Clementine Willardsi. Charmed. Məmnun oldum. I was musing on the precious butterflies I see near the edge of the forest. Aha. Whenever I come near, they fly off into it. Kəpənəklərə baxırdım, amma yaxın... Ay, bir nə qorxuldu. Kəpənəklərə baxırdım. Told horrible stories about it. Qadağan olmuş meşəyə. I've had an irrationally intense fear of it ever since. It's silly. I'm insatiably curious as to where the butterflies go in the forest. You couldn't possibly find out. Xiyar səndir. You want me to follow the butterflies? Deyir, kəpənələri təqib elə, get qadağan olmuş meşəyə gör hara gedirlər onları tuturlar. Hə, yaxşı. Very well. Eləyərəm, vaxtım olanda baxaram. I shall see where they lead. Oh, how kind. Oh, nəzakətli. These days have so much more courage than I ever did. Tələbələr çox cəsarətlidir bu günlərdə. Right around here. Ancaq buralardayım da nə vaxtsan. Ümid edirəm, yaxınlarda görəcəm səni. Yaxşı, ok. Dax, gedək. Mənə deməli, assignment üçün... Assignment üçün mənə bir-iki dənə şey düzəltmək lazımdır. Bir-iki dənə şey dediyim nədir? Hogwarts-ın xəritəsi. Bir-iki dənə şey dediyim, bu nədir? Room ehtiyaclar otağı. Gizli otaqlar.
Bu nədir? Hə, ehtiyac otağı. Bu nədir? Hə, bu. Aa, Hogwarts-dakı gizli otaqların xəritəsidir, qəşəng. Deməli bir dənə deyil. Vəsə, əla. Burada iki nəhmək lazımdır. Bu nədir? Mallow Smith Knot Grass. Çək də buna. 10 dəqiqə bitəcək onsuz da. Burada da. Mənə lazımdır bir siz nə düzəltmək? Edurus yox. Maxima Invisible Focus. Çö bilə. Fluch with sistem yoxdur məndə. Niyə? Bunu boşaldım. Fluch with var. Aa! Yerləşmir. Niyə? Kimdir bu Edurus Maxima? Yaxşı, Maximan elə hələ ki 30 saniyə. Mənə müəllim dedi ki, biraz ondan işlət, biraz da bundan işlət. İşlətdim, tutaq ki. Oh, oh, güc gəldi mənə. Tak, bu hanı? Professor Shabon Smith test myself under the influence both my skill and further push. Another final portion is the people's portion. Aha, neyse, Depulson öyrədir, amma deyil biraz ondan iç, biraz bundan içim. Maxima Edurus Focus. Yaxşı. Qoy görüm bu nə danışır. I'm ready for the next lesson, professor. Növbəti dərsini hazıram, professor. Ha, çox gözəl. Biraz aydaşı lazımdır. Varımdır aydaşı. Varımdır. Sən öl varımdır. Çox deyib sənə qədəm deyir. Aydaşım var, professor. Gözəl. Onda dərsə başlayaq. You can conjure more than potions and herbology tables. Aha, daha çox şeylər eləyə bilərsən sən burada. Maraqlı dekorasiyalar yaratda bilərsən. Nə divarlarda yolda, polda yoxlamırsan bunu? Yoxlamağını yoxlayaq da. Şap. Deməli, xalça. Bas yerə xalçanı. Qəşəng. Bir dənə bura xalça. Geri çəkil, bir dənə də geri çəkil. Bu nədir? Heykəl. Bir dənə işıq. Bura qoyaq onda. Geri çəkil. 5 dənə decoration yerləşdirməliyəm mən. Bu nədir? Şəkil. Tərpənən şəkildir. Deyil. Aa, tərpənən şəkilmiş. 2 dənə. Sonra gözə görüm başqa nə yerləyə bilər. Sofa. Aha, bunu qoy bura. 1 dənə stol. 2 dənə stol. Bax. 1 dənə də nəsə bəzək qoymalıyam. Balaca stol. Balaca stolu nə edirəm bilmirəm, amma elədim də bura. Bəzək kimi saymır, niyə? Bu nədir? Uzun şey, güzgü. Elə ancaq güzgüləri basmalıyam ki, mən burdan belə çıxır. Hanı burada bu? Dekorasiyadan qoymalıyam. Nəsə ki, lampalardan artıraq, nə arıq başqa? Gözlə, stola niyə çıxdım? Bundan dekorasiya, burdan da lampa. Hə, olmaz. Birini bura. Heç baxmıram, əyri qoydum, düz qoydum. Prosta yaradıram. Bir dənə... Ha, divar üçün istəyir dekorasiya. Vay sənə amıq. Heç gör, diqqətlə oxumuram deyə. Bayaqdan yalanla israfçılıq edirəm. Aydaşlarınız adı. Gözdə, dayan. Davam edəyərik. Qaytar mənim aydaşlarımı, nəm nə idisə. Bir dənə stol bəst. Ayağım zadım yorulandı, oturaram. Bunu da götür. Bu stol da mal lazım deyil. Yığışdır. Hə, bacardım, hər şey elədim. Nə eləyirik növbəti? Dəyişikliyə hazırsan. Dəyişiklik sehri. İstədiyin şey dəyişə bilirsən. Rənglər, şəkil, rəngi falan fırçmaq gəlin, gəl, yoxlayaq. Öyrət. Üç bucaq. Dört bucaq. X.
Yüks. Dəyişikliyidir sənim. Just aim your wand. Yaxşı gözlə. Burada всё, yaşıllar arasında sonuncunu öyrəndik. Hə, stulun rəngini dəyişə bilmirəm. Ha, dəyişə bilmirəm, yaxşı. Bunu dəyişə bilirəm amma. Ha, rəngini dəyişə. Bunun rəngini nə tər dəyişəm? Rozovuş olsun qoy, rozov qəşək görünür. Hə, əşyanın razmerini də dəyişə bilirəm. Gəl səni cübbul eləyim. Hop! Lap da yekələmək olur. Oha! Oy, bilə, nə zordur la. Daha mürəkkəb bir şey. Otağın arxitekturasını dəyişə bilirsən. Aha, yerdə deyir bir şey yox. Yox, yox da. Yox, yox, yerdə. Hoppa! Nə zor söhbətdir la. Your space might benefit from a bit of ambiance, don't you think? Deke, would you mind? Of course, Professor Weasley. Professor Weasley showed Deke this bit of magic some years ago. Aha. Deke thinks you'll enjoy it. Ne öyrədəcəksən? Professor Weasley said I should ask you about changing the room's ambience. Of course. Rəngin dəyişmə olur. What sort of overall look most appeals to you? Hansı tərzi istəyirsən? Aha, aha, aha. Təbii istəyirəm. Təbii və torpaq kimi bir şey hiss olunmalı istəyirəm. Sounds perfect. Bu nə? Bu hazır temasını dəyişir otağın. Hə. Aa, ambience dediyi işıqdır. Başa düşdüm. İşığı dəyişdi, gördünüz? Biraz belə daha təbii işıq verdi. Oo, gördüyünə qədər fərqləndir. İstəsən onsa dəyişə bilərsən, Dikedinin hər sən hər zaman dəyişə bilər. Dəyişiklik haqqında xeyli məlumat öyrənmişsən. Çox sağ olun, müəllimə. Bu otaq həqiqədən çox imkanları var, həqiqətən. Nə qədər vaxt sərf edirsən elə, hələ də məni təəccübləndirir bu otaq. Vəsəl, çıxa bilərəm. Bura nədə açıldı belə? Hələ otağın davamı da var. Vay bilə. Nə oldu ala? Nə qəşəy otaqda? 20 kvadrat ev alırsan, bu otağın tilsimini qoşursan ora, iyi otaq böyük. Daha çox iş. Necə baş verdi o? Equips itself to your needs. It must have sensed that you needed more space to practice spellcrafting. Otaq sənin ehtiyacların olsa sən dəyişir. You can use these spellcrafts. You'll find more of them both inside and outside the school. Aha, yaxşı. Thank you, professor. Sağ olun, müəllimə. Baxaram, göz qulaq olaram. I'll leave you to it. Nəysə, deyir müdrik istifadə elə buraları. Ok. Ok. Eldurus lazımdır elə mənə, Eldurus. Eldurus, gözlə. Ehtiyaclar otağı, dayan, onu bildim. Gözlə, bu mənə hansı şeyləri deyir. Focus, Maxime, Eldurus. Eldurusun var mənim, yox. Eldurusu indi eləyir elə. Budur mu Eldurus? Aaa, ikisini də eyni anda içməliyəm. Bay içinə bəhməz. Bunu, sonra da bunu. Gördünüz, tapşırıq elədim. Başa düşdüm. Bir dənə də fokus lazımdır. Fokus üçün də mənə nəsə sok lazımdır. Sok üçün də, bilmirəm, əkin əhmək üçün daha böyük yer lazımdır. Gördünüz. Bəlkə bunu mən dəyişə bilərəm. Yox, dəyişə bilmirəm. Xeyr ola, bəs mən onda yekə... onu da şeydən almalıyam. Bilsiz harada, əkin satan yer var, Əkin satan nədir? Əkin üçün satan, əşya satan yer var. Bax, o deyəsən onu şey eləyir. Bunu dəyişmək olur. Bu da daha qəşəkdir.
Gəlin belə eləyək. Gəlin bu bölümü burada saxlayaq. Növbəti bölüm. Bu bölümdə süjet xəttindən çox böyük şey eləmədik, amma uçmağı öyrəndik və bu otağı açdıq. Məncə xeyli tilsimlər öyrəndik. Fikir verin necə. Düzdür, çox da hələ ki öyrənməli olduğumuz şey, amma Depulso bunu öyrədəcəyik məsələn gələn dəfə. Eşək balası kimi çırpmaq üçün adı rəqibləri. Mən bu bölümü burada bitirirəm. Xatırladım ki, oyun seriyasının sponsoru Multistore-dur. Online oyun və xidmətlər mağazasıdır. Link təsvirdə baxa bilərsiniz, göz ata bilərsiniz. Növbəti bölümdə görüşənə dək hələlik.